Bu gənc oğlanın bir ayağını irəli, qollarını isə yanına qoyaraq heç bir dəstək olmadan dayandığını görürsünüz. Heykəltəraşın bu incə ayaqlar üzərində 2000 kiloluq bəkmərməri tarazlaya bilməsi böyük texniki nailiyyətdir. O sözün əsl mənasında öz ayaqları üzərində dayanır. O özünə güvənir. Dayandığı yer isə ona ad verən, məzar heykəli funksiyasını yerinə yetirən bir təməldir. Buradakı kora, boynundakı bant və gözəl baxımlı saçındakı lent istisna olmaqla çılpaqdır. Vücudu çıplak təsvir bizə onun harada olduğunu, hara getdiyini demir. Beləcə bizim bütün fikrimiz onun bədəninə və düşüncələrinə fokuslanır. Güzgüdə özünə baxmaq bəzi insanlarda bir növ güvən hissini sarsıdır. Amma Koralarda bu belə olmur. Əksinə, onun qüdrəti gözəl bədənində və sabit baxışındadır. Belə təvəzökarlıq və, və çıplaqlıq birləşərək suverenliyin vizual ifadəsinə çevrilir və bu Roma sənəti və ondan kənarda yaşamğa davam edir. Əgər burada dayanıb ona bir neçə dəfə baxsanız, bu kora sizi qeyri-adi istiqamətlərə aparacaq.